Azerbaycan Respublikasında 78 yeni koronavirüs infeksiyasına yoluxma faktı qeydə alınıb. Bu barədə bir qaza Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Xüsusi rejimli xəstəxanalara yerləşdirilmiş həmin şəxslərdən 17 nəfərin vəziyyəti ağır, 26 nəfərinki orta ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir. Ümumilikdə hazırki dövrə kimi ölkəmizdə koronavirus infeksiyasına yoluxmuş 521 şəxsdən 32 nəfəri müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib. 484 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir.